İslam əməkdaşlıq təşkilatının iqtisadi və ticarət əməkdaşlığı daimi komitəsinin 36-cı sessiyasında çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev işğaldan azad edilən torpaqların turizm potensialının yüksək qiymətləndirdiyini, burada mövcud olan imkanların həm daxili, həm də beynəlxalq turizmin inkişafı üçün önəm kəsb etdiyini vurğulayıb. O, işğal dövründə turizm əhəmiyyətli məkanların böyük bir hissəsinin məhv edildiyini, tarixi məscidlər, türbələr və bu kimi digər qədim dini abidələrin Erməni vandalizmi nəticəsində cəsində viran edərək xarabalığa çevrildiyini bildirib. Fuad Nağıyev həmçinin işğal edilən torpaqlarda 67 məsciddən 63-ünün dağıdılması, məscidlərin tövlək kimi istifadə edilməsi faktları haqqında danışıb və bütün iştirakçıları bu vandalizm və barbarizmi qınamaya çağırıb. Eyni zamanda Dövlət Turizm Agentliyinin sədri, Ali Baş Komandan Prezident İlham Əliyevin rəhbərliyi ilə qazanılan qələbə haqqında danışaraq, Azərbaycanın torpaqlarının azad edilməsi uğrunda apardığı hq savaşında daim dəstəkləyən təşkilatın bütün üzvlərinə öz təşəkkürünü çatdırıb. O bildirib ki, Azərbaycan hökuməti tərəfindən işğaldan azad edilən ərazilərdə quruculuq işləri aparılacaq. Fuad Nağıyev həmçinin azad edilən torpaqlarda dayanıqlı turizmin inkişaf etdirilməsi və dağıdılmış İslam irsinin bərpası istiqamətində ticarət əməkləri başlığı Daimi Komitəsi ilə əməkdaşlıq çərçivəsində proqramların həyata keçirilməsinin məqsədə uyğun olduğunu əlavə edib. Quad Nağiyev çıxışında son illərdə Azərbaycanın turizmin inkişafına dövlət səviyyəsində xüsusi diqqət yetirilməsi, pandemiyanın sənayeyə təsirlərini minimuma endirmək üçün hökumət tərəfindən təqdim olunan iqtisadi və sosial dəstək paketi haqqında iştirakçılara məlumat verib. Agentlik sədri iyun ayında Qəbələ şəhərində turizmin inkişafında yerli icmaların rolu mövzusunda keçirilməli olan, ancaq pandemiya səbəbindən təxirə salınan İslam ölkələrinin turiz nasillərinin konfransının 11-ci sessiyasına 2021-ci ildə Bakının ev sahibliyi etməsi üçün müraciət olunacağını bildirib.